Salam əziz izləyicilərim. Mən bu günləri dolğa bişirəcəm. Hazırda məndə burada ispanaq, şüyüd, cəfəri, nanə və burada 1-2 yarpaq da yarpız var. Hazırda yumru düyündə yudum. Burada kənd sütündən kənd qatığı mayalamışam. Bu isə kənd yumurtasıdır. Biz yumurtanı əlavə elədik, yumru düyünü əlavə elədik və dolğanı qoyduq bişməyə. Mən buluya bişirmirəm, hərdən bir qarışdırıram. Yəni mənim dolğam heç vaxt çürümür. Burada da artıq doğramağa başlayacağım göylərimizi. Artıq dolğamız qaynamaq üzrədir. İndi göyərtilərini əlavə edəcəm. Artıq göyərtiləri əlavə edirik. Dolğamız artıq hazırdır. Zəhmət olmasa bəyənin, abunə olun səhifəmə. Sağ olun. Yenə görüşərik.